Ve Ferdi Əziyev hücumundan sonra o topa ilk toxunuşu etdi. Sabah ilk hücum cəhdini reallaşdırmağa çalışacak. Sahib Nuriyev oynadı. Nuriyev uzaqdan zərbəsi geridə qaldı. Camalov. Nuriyev Kaşuk'u gördü. Kaşuk çərmə meydanına ötürmə. Başla cəlbəmə gol. Jolis Mikel 8-ci golunu imza atır bu mövsüm və Kəpəzli oyunda hesabı açır. Yəni baxaq, hər şey burada Elvin Camalovun topu qazanması ilə başladı. Anatoli Nuriyev oynadı. Nuriyev çox yaxşı gördü Kaşuk'u. Kaşuk bir hərəkətlə topu önünə atdı, ikinci hərəkətlə onu qapı qarşısı ötürdü. Çox ideal şəkildə ötürdü və Mikelsin sadəcə topa toxunmaq qalırdı ki, o da bunu məharətlə bacardı. Yəni, Orxan Sadıqlı üçün çox çətin topu idi. Top dirin altından qapıya daxil oldu. İlk hissədə hesabı açmaq Kəpəzlə səfər oyununda Sabah üçün bu mövsüm artıq dəfələrlə outsiderlər sırasında yer alan komandalarla çətinliklər yaşayıb. Sabah qapanan komandalarda çətinliklər yaşayıb. Bu arada Kəpəzin sol cinahdan hücumu, cavab qol axtarışları. Şaybu və qol! Dərhal cavab gəlir Kəpəzlə. Abdullayev şaybu fərqlənir. 1-1. Baxaq, şaybu özü ilərlədi. Kürkvəni burada çox yaxşı gördü. Kürkvə sürət yığdı. Cərmə meydansı mərkəzdə ötürmə verdi və Şuaybo. İkinci toxunuşlu qüvvətli zərbə ilə topu qapıya göndərdi. 1-1. Hər şey yenidən sıfırlandı. Bacarır Badan, amma son anda uzun ayağını uzadır. Və topu ondan alır. Dərhal topu qazanır. Yenidən Kəpəzin vuruşu uzaqdan zərbə. Topdan az fərqli yan keçdi. Kübrə oynadı. Kaşuk cərmə meydançasındadır. Kaşukdan aldacı fəndlər. Zərbə uzaqlan. Amma burada dəqiq götürmə verə bilmədi Seydi. Və dərhal əks hücum Kəpəz tərəfindən. Matı Kürkviyə sürət yetirir. Elvin Camalovdan sıyrılır. Kürkviyə irəliyir. Sol cinahla cərmə meydançası daxil olmağa çalışır. Abloeva səhvə yol verdi. Qapı boşdu. Qapı önündə göndərilən top. Və son anda bu Enletic. Alisey Kaşuk, oysa çox fəaldır. Kaşuk zərbəsi qapıya doğru dəqiq alınmır. Bir səsləndə oynamaq lazımdır. Kaşukun ötürməsi qapı önündə. Başla zərbə İlyas Abaldan. Tural Axundov uzaqlaşdırır topu daha bir əmlə. AP və son anda Axundov. Ötürmə gəlir qapı önündə. Başla zərbə Afidan. Dəqiq alınmadı. Zərəsizləşdirməyi bacardılar. Nicat Süleymanov və Tural Axundov. Və hücum Kəpəzdən Fərid Nəbiyev cərmə meydançası daxil oldu. Fərid Nəbiyev ötürməsi Şuayboya, Şuaybo. Şuaybo və gol! Abdullayev Şuaybo ikinci topu Sabahın qarşısından keçirir. Çox böyük əziyyət çəkir. Turnir cədvəlinin aşağı tükənlərində yer alan komandalarla oyunlarla. Və Kəpəz də öz meydanda Sabahı məğlub etməyə çox yaxın. Çox yaxşı şans əldə edib. Bütün qüvvə ilə indi Sabah irəli yollanacaq. Başqa bir şansı, çıxış yolu yoxdur. Hüseyin Da Silva. Elvin Camalov. Burası bal. Qapı önünə Amin Seydiyevdən. Zərbə başlar, top qapının üstündən keçir. Jolis Mikels da dubleyə uzatmağa yaxın oldu bu epizodda. Elvin Camalovla oynadı. Camalov. Mikels uzaqdan zərbə indirə bilər. Zərbəsi və Orxan Sadıqlının seyvi. Mənim köməklə xərəyə yerləşdirilən Abdullah Şaybunu dəyişəcək. Onun qəhrəmanı Abdullah Şaybu komandasına Sabah üzərində mövsümün Elvin Camalov. Daha sürətli şəkildə artıq topu cərimə meydanına göndərməyə çalışmaq lazımdır. Bunu edirlər. Kaşukun zərbəsi və gol! 2-2 Alexey Kaşuk. Hesabı bərabərləşdirdi Jolis Mikelsin ötürməsindən sonra. Top qapı xəttini keçməmişdən bir an öncə Mikels lazımı toxunuşu edə bildi topa və onu Kaşuk'a ötürdü. Kaşuk isə başla dəqiq zərbə ilə topu qapıya göndərdi. Ergen Lidze onu baqa bağlayır. Bugün Ayzayının yoxluğunu demək olar ki,
unutura bildiler kəpəs futbolçuları və Mahir Əhsənov həmçinin. Ceyhun Nuriyev. Nuriyev burada qayda pozuntusu var idi. Və Murad Musayeva sarı vərəqə göstərilir. Monitora yollanır Fərid Acıyev. Bu qərarla, ümumiyyətlə, bu fasilə ilə razı deyil. Outun daha sürətli şəkildə yerinə yetirilməsini tələb edir. Qırmızı vərəqə göstərilə bilər. Bəli, təkrara baxdı Fərid Acıyev və qərarını çıxardı. Ceyhun Nuriyeva birbaşa qırmızı vərəqə. Meydanda azlıqda qalır oyunun gedişatında. Bax belə. Out yerinə yetirildi, amma buna rəğmən etdiyi hərəkət, Ceyhun Nuriyevin etdiyi hərəkət. Alekberov bu dəfə aldacı fəndi, uğurlu alındı, yerinə topu qəbul etdi Alekberov və topu ondan alınlar, əksücum şansı ola bilər. Elvin Cəmalov və Fərid Acıyev bu oyunu finaltını səsləndirir. Kəpəz sabah oyunu 2-2 hesabı ilə yekunlaşır. 17-ci turun hələ ki ən böyük sensasiyası Gəncə Şəhər Stadionunun 2022-ci ildə başdan son qarşılaşmasında baş verdi. Kəpəz 9-cu pillədə qərarlaşan Gəncə təmsilçisi sabahdan xal almağı bacardı.